Instagram fenomeni, Şeyma Subaşı'nın sevgilisi hıyanet iddialarına cevap verip Big Az Ülke Az'a istinaden bildirir ki bir müddet önce onun genç bir hanımla yayılan fotoları medyada aldatma haberlerinin yayımlamasına sebep olup. İtalyan DJ Guido Senia bu barədə Instagram səhifəsində paylaşım edib. O mənimlə şəkil çəkdirmək istəyən bir pərəstişkarım idi. Arada çox səfeh olursunuz, o qeyd edib.